vətəndaşlarımızın Ukrayna'dan təxliyəsi davam edir. Ukrayna'dan Ruminiyaya keçən daha 191 vətəndaşımız xüsusi reyslə bu gün vətənə gətirilib. Geri dönənlər arasında gənc ailələr üstünlük təşkil edir. Qeyd edək ki, bu Ruminiyadan ölkəmizə təşkil edilən yalnız 6-cı reystir. Bu günə qədər Ukrayna'dan Ruminiya və asistəsi ilə ümumilikdə 1100 vətəndaşımız Azərbaycan'a təxliyə edilib. Proses davam etdiriləcək. Məlumat üçün bildirək ki, ölkəmizə qayıdan və soydaşlarımız ilk olaraq COVID-19 testi verir. Onlar testin nəticəsini aslı olaraq evlərinə göndərilir. Həssiz dərəcədə qorxulu idi. Çıxmaq qormurdu. Hər bir şey məhdudlaşmışdı. Giriş, çıxış, heç bir şey yox idi. Bəzi yerlərdə çörək hətta yox idi. Sağ olsun dövlətimizə, biz dövlətimizə minnətdarıq bu gözəl yardıma görə, millətimizə bu köməkliklərə görə. 5 gün podvalda qaldıq. 5 günün sonra bura gəldik. Biz razıyıq, hamımız razıyıq. Neçə nəfər gəldi, hamı razıdır. Bir çıxandan sonra yenə o kəndə turladılar. Biz aralandı. Adı sanam, qanəsində çənt verdi. Böyük çəntdir. O yola düşdü. Bir həftə getmişdi dayım gələ. Onlarda evin altında podvalda yatırdıq bir həftə. Kiévdə yaşayırdıq. Sonra Kiévdən maşında getdik Moldova, Rumıniya. Orda bizi götürdülər. Avtobusa getdi aeroporta. Oradan da gəldi bura.